Salam dəyərli izləyicilərimiz. Salam Elmir Əmlak kanalının izləyiciləri. Bu gün biz sizlərə Mərdəkanda, Əncirni ərazisində, Əncirnin ən gözəl məhəllələrin birində 5,5 sotun içərisində inşa edilmiş bir bağı 4 fəsil yaşamaq üçün bir evi təqdim edəcəm sizlərə. Biz hal-hazırda küçədəyik. Küçədən ümumi giriş qapısı. Keçək. Bəh, çox gözəl dizaynla inşa edilmiş bir ev, bir bağ, modern üslubda. Evin həyəti, 6 maşın yerləşmək üçün ərazi, evin fasad görüntüsü, bütöv olaraq vitraj pəncərələr, işıqları yandırın. Həyəti tam olaraq sizlərə təqdim edin, gözəl bir güllü çiçəkli həyətdir. Yaşıllıq zonasıdır. 5,5 sotun içərisində inşa olunub. 4 metrənin 8 metriyə olan filtrli hovuz. Hovuzumuzun yanında həyət üçün nəzərdə tutulmuş söhbətgah. Söhbətgahımızın daxilində manqal, döşəmə, isti döşəmə, həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. Söhbətgahın ümumi giriş qapısına tərəf baxan sıyırma şüşələr, ön hissə isə yenə sıyırma şüşələrlə təmir olunub, su hövzəsi var, qaz da çəkilib. İndi isə keçək evimizin daxilinə. Bir məlumat da verim sizlərə. Evimiz bugünkü gün 185 kvadrat yaşayış sahəsidir evin ümumi olaraq. 4 otaqdır. 4 otaqdır, amma daxilində 2 sanitar qovşağı var. Bir dənə də həyətdə sanitar qovşağı var. Qiymət isə bugünkü gündə 375 min manatdır. Startdır, başlanğıcdır. Bütün təqdim etdiyim evlərin qiyməti start başlanğıcdır. Endirim olunacaq inşallah. İndi isə keçək evimizin daxilinə. Sənəd kupçadır, çıxarışdır. Evin qarşısında belə bir verandası da var. Oturmaq üçün gün düşməyəndə hətta burada da oturmaq olar. Amma evin həyətində söhbətgahımız da var. Oradan da istifadə etmək olar. Həm yay, həm qış. İndi isə evimizin daxilinə keçirik. Evin ümumi giriş qapısı. Dəhliz. Geniş, böyük bir dəhliz var evin daxilində. Dəhlizə keçən kimi sağ tərəfdə tavana qədər olan dolab. Dolabımızın arxası mətbəx otağıdır. Birinci sizlərə mətbəx otağını təqdim edəcəm. Çox gözəl bir işıqlandırması var. Rəng seçimləri bu evdə çox gözəl olub. Ağ rəngə uyğun olaraq seçilib. Mebellər, mətbəx mebeli, soyuducu qoymaq üçün yer ayrılıb mətbəx mebelin içərisində. Soba, qaz sobası, əkiz yanbayan, iki gözlü, su hövzəsi, işıqlandırması var buranın mətbəxin. Ön görüntüsü, verandanın qabağı, birbaşa mətbəxdən çıxışı var, pəncərə kimi və qapı kimi istifadə olunur. Gözəl bir monolit betonla inşa olunub, sənəd kupçadır, çıxarışdır. Qazı, suyu, işığı hamısı daim edir. Buyurun, bu evin daxilində yerləşən birinci yataq otağı. Bundan sonra yerləşən İkinci yataq otağı. Dəyərli izləyicilərim, yataq otağına belə bir dizayn verilib. İki dənə pəncərə sağ-sol vitraj verilib. Yataq dəstini belə qoyanda sağdan-soldan günəş işığı düşəcək. İnşallah gözəl bir dizaynla təmir olunur. Döşəmə bütöv olaraq isti döşəmələ təmir olunur. Tam dəhlizimizin axırında mərkəzi gözəl bir sanitar qovşağı. Bütün sistemlər, su sistemləri, hamısı divarın içərisindən çəkilib. Mərmər daşdandır, moydadır. Həm burası, həm də altı, hamısı mərmər daşdan yığılıb. Müştərilərimizin ən çox sevdiyi nə? Sanitar qovşağında pəncərə olsun. Burada, bu evdə həm sanitar qovşağında pəncərələr var, həm də hamam tualetin özünün havalandırması var. İndi isə sizlərə ən böyük, ən geniş valideyn yataq otağını təqdim edəcəm. Maşallah, 25 kvadrat valideyn yataq otağı.
yataq otağının daxilində həm qardrob, sanitar qovşağı, qardrobda orada da göstərəcəm, sanitar qovşağı, pəncərəsi, havalandırması, moydadırı, duş kabinası, unitazı, bir daha söylüyorum, bütün xəttlər, su sistemləri hamısı divarın içərisindən keçir. Bura isə qardrob. Kamera sistemləri həyətdən tutmuş evə qədər hamısı çəkilib, TV xəttlər hamısı çəkilib, internet xəttləri hamısı var, hamısı ev tam yaşayışa hazırdır. Son olaraq sizlərə indi qonaq otağı təqdim edəcəm. Qonaq otağımız 25, yox, haradasa 28 kvadratdır. Ümumi yaşayış sahəsi evin 185 kvadratdır. Sağ tərəfdə isə sol tərəfdə keçən kimi stend yığılıb, çıltıraq asılıb, pərdələr vurulub və görüntü hovuza, yaşıllıq zonasına güllü çiçəkli bir əraziyə. Dəyərli izləyicilərimiz, çox sağ olun bizi izlədiyiniz üçün. İzləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.